Azərbaycanın Ermənistan tərəfindən işğal olunan Dağlıq Qarabağ bölgəsində yaradılmış qanunsuz rejimin təmsilçisi Masis Mailyanın Amerika Birləşmiş Ştatlarına səfər etməsi ilə əlaqədar Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Earl Litzenberger Xarici İşlər Nazirliyinə çağırılıb və ona Xarici İşlər Nazirliyinin etiraz notası təqdim edilib. Bu barədə Reala Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsindən məlumat verilib. Notada Amerika Birləşmiş Ştatları tərəfindən Azərbaycanın işğal olunmuş ərazilərindən səfər edən Qondarma qurumun nümayəndələrinə viza verilməsinə etiraz bildirilib və bunun Ermənistan-Azərbaycan münaqişəsi üzrə sülh prosesinə zərbə vurduğu qeyd edilib. Vurğulanıb ki, bu kimi səfərlərə icazə verilməsi Amerika Birləşmiş Ştatlarının ATƏT-in Minsk qrupunun həmsədri mandatında vasitəçi kimi öhdəlikləri, eləcə də dövlətlərin suverenliyinə hörmət, ərazi bütövlüyü, beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı kimi beynəlxalq hüququn təməl prinsipləri ilə ziddiyyət təşkil edir. Xarici İşlər Nazirliyi beynəlxalq birliyin mühüm və cavabdeh üzvü kimi Amerika Birləşmiş Ştatlarının BMT nizamnaməsində təsbit olunmuş prinsipləri qəti dəstəkləyərək Ermənistan-Azərbaycan münaqişəsi üzrə BMT Təhlükəsizlik Şurasının 1993-cü il tarixli məlum qətnamələrinin yerinə yetirilməsinə mühüm töhfə verəcəyinə və münaqişənin həlli prosesinə mənfi təsir edəcək hər hansı addımdan çəkinəcəyini gözlədiyini Amerika Birləşmiş Ştatlarının tərəfinin diqqətinə çatdırıb. Səfir Litzenberger Amerika Birləşmiş Ştatları Konqresinin bəzi üzvləri tərəfindən Dağlıq Qarabağdan səfər edən şəxslərin Vaşinqtonda qəbul edildiklərindən xəbərdar olduqlarını bildirərək, Amerika Birləşmiş Ştatlarının ATƏT-in Minsk qrupu prosesini dəstəklədiyini və Amerika Birləşmiş Ştatlarının Dağlıq Qarabağdakı rejimi tanımadığını vurğulayıb.